Oydu, Allah bu kız da keçən öyle dedim. Bayağıdan yazıram. Sen buna bak. Özüm ölümler iş. Bak Instagram'da bakırsan şekillerine. Sen öyle, yani normal kızdı da, yani həqiqətən de. Prosto gel ki görüşürsen o şekil çekmeye gelen de var. Zibirli çıxırdığına, it gününe, daim oxşuyurlar. Prokuror kim birinciden olduğu kim görsənir ki, yani hamı deyilir de sonradan çıxır. Brat, mesela Cemal, necə uşaq kimi tanıyırdın onu? Normal, düzdür, ama gördüğün kıza göre bizi satdı. O bizi uşaqlar olsun, Vüsal, necə kimi tanıyırdın onu? Yani normal da böyle namaz kılan, dindar, zalim, görsən nə işlerle məşğul. Hamı çıxırdı axırı. Güve çevremizde kim kalırdı ki? Bir dənə coşqundur, bir dənə fərid. Onlar da ki hələ bilinmir. Yəni nə olacaq, axır nə olacaq. Elə kakras coşqundan görüşəsiydim mən də bugün. Bəlkə bir dənə ona zəng vuraq, yoxlayım onu, görüm o da bizi quşa satıb gedəcək, yoxsa necə? Bəlkə bir dənə yoxlayaq. Burad, eşitirsən, elə kakras mən özüm zəng eləyim. Deyim ki, yanımda iki dənə qız var. Nərmanı qır, gəl görüşək. Alınası budur. Ha Elvin. Sağ ol kardeşim, sen necəsən? Şükür, yaxşıyam, hardasan? Gəzirəm də özüm üçün heç nə. Külay var ya, biraz soyuqdur. Sen haradasan? İşte ben de oturmuşam iki tane kızla. Gör ne deyirəm. Qələti eləsən ara, kızlar ara. Oturmuşam da, xüsusə deyib, iki tane kızla oturmuşam. Deyirəm, belki gələsən. Aa, yox, yox, Nərmanla görüşəcəm buyur. Ben Nərmanı qır geçsin de, məzələnsən sən. İki tane kızla oturaq iki kardeş. Nə bilim ya. Sənə deyirəm ki, Nərmanla, mən Nərman bilmir mən qızınla. Mən sənə deyirəm ki, takşuda sən bir dənə həll elə. Gəl Nərmanı qır, eşidirsən. Gəl oturaq ikimiz iki dənə qızınla. Biraz mazaqlaşaq da. Allah yox, nə bilim, Nərmanla danışmışam axı, indi bilmirəm. Bəlkə də o gəlir. Bu gecənin bir aləmi deyə qardaşım. Ha nə bilim ya. Yaxşı, yaxşı, görürüm mən nə qayıram da, görürüm nə qayıram. Yaxşı, davay. Allah, Nərman bu tərəfdən gəlir, bu da deyir qızdan. Allah, nə bilim ya, nə qayıraq ya. Bırak deyəsən, bu da çıxdı, valla. Nə bilim ya. Gör neçə dəqiqə keçir, bu səni zad vurmalı, görsən nə fikirləşir. Dur. Deyir, burası seni vurur ki, torbada bir şey var. Aç da, Nəriş, aç da. Ha, kardeşim. Gözlerim. Kardeşimin keyfi. Şükür Allah'a, yaxşılıqdır. Ne edirsən? Sen gelirsən? Gəlirəm, burası yanıma. Görüşe gedeydi, oturaq çay zaçı. Çox qalmışsan, yani çox qalmışsansa, mən biraz işim belə var. Belə də, bir 5 dəqiq yolum var. Kardeş, nə vaxtı çatarız? Ha, deyir 5-10 dəqiqəyə çataram, 5 dəqiqə belə. Dedim, əgər gec gələsənsə, mənim bir balaca işim var idi. Ha, onda gəlsən. Ha, ha brət, gəlirəm, gəlirəm. Nəsə işim varsa gəlməyim, evə vururum da, yəni problem yox. Dəlisən, sən gəl, narahat olma. Davay qardaşım, gəlirəm, çatıram. Yes, oldu, öpürəm sən, sağ ol. Oldu, öpürəm də. Davay. O, bu nə oldu uşaqda o? Buradan mənə nə deyir, buradan sənə nə deyir? Sən necə mundan adamsan? Sən necə bu vaxta qədər məni tanıyamamışsan? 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 Sən necə bu vaxta qədər məni tanıyamamışsan?
Sən bilimimizi satdın, oğlansan, oğlanlığın olsun. Eləməyin, də belə, eləməyin, də belə. Seçim qarşısında qoymayın da məni. Bir tərəfdə Nərman, bir tərəfdə əyləncə. Bir tərəfdə əyləncə, bir tərəfdə Nərman. Nə oldu, yığmadım mən? Bir tərəfdə Elvin, bir tərəfdə Nərman. Nərman 5 dəqiqəyə gəlir. Aha, yığır ədən. Alo. Alo. Alo, necəsən? Yaxşıyam, sağ ol. Haradasan? Bəs mən səndən xəbər gözləyirəm səhərdən. Nə xəbər gözləyirsən? Bəs mən səhər bayaqdan demədim, mən oturmuşam qızlarla bir sotlu, bir qızlar da ayıb olur birə. Yax, yax. Fikrimi dəyişdirməyə gələsi deyiləm. Da mənim adımdan üzrxaqlıq eləyərsən, amma ki Nərman uzaq gəlir də. Yəni mən ona belə hərəkət eləyə bilmərəm, amma belə hərəkət eləyəməm deyəndə ki, elə deyirsən ki, elə bil ki Nərmanınla şey eləmirsən, nəsə eləmirsən, xəyanət zad eləmirsən, qız zaddı sənə xəyanət eləyə. Bir cəmmət bir dənə şey elə ki, abisi də takışdıra, mənim işim çıxdı, zırtpır, nə bilim ki, elə gəldən ha. Neçə illik dostumdur, sən özünü yəni yaxşı tanıyırsan ki, mən neçə illik dostumu belə xəyanət eləyə bilmərəm. Bir kəlmə deyincə, abisi işim var, heç gələnmirəm də, nə zırt, burada oturaq, bir qızlarla biraz diviziniyə də, nə başa düşürəm, macaqlaşaq da, nə? Başa düşürəm, mən səni başa düşürəm. Sən də əylənirsən, bəlkə də daha çox əylənəcəksən məndən. Biz sadəcə oturub çay içəcəyik, amma yenə deyirəm, nəticə dəyişmir. Hop, şimdi indi takışda da gəlmirsən. Eşidirsən məni? Ay, sağ ol. Neçə illik dostumu mən qıza qurban vermərəm. Oldu. Xoş istirahatlar sənə. Çoşkun yığır, brət. Nədir? Alo. Qardaşım, haradasan? Buradayam. Təbii ki, dişimi atmıyıt eləmişəm. Sən gözləyirəm, gəl. Gəl gedək qəlliyən çəki. Gözləyirəm, qardaşım. Davay. Brət gördün, coşu heç belə... Pis reaksiya vermədi ya, yəni, bəlkə xəbər tutub. Bəlkə də xəbər var. Hə, bəlkə fikirləşib ki, onu variant sat, gəlir. Ola bilər elə. Tutar. Amma belə bir şey deyim də, yəni, illər bizə dostlarımızı tanıtdırır. Düz əksəriyyəti yaxşı, pis olanlar olur. Bilmək olmaz da, yəni, həyat. Nə yaşayırıq, nə görəcəyik, bilmirik. Bilirəm, Ebrad, prosto bir məsəl var, deyir, bir insana tanımağa bir ömür yetməz. Bəlkə də özü bilir hər şeyi, bəlkə də bilmir. Amma belə baxıram ki, gələcək göstərəcək. Hər bir kəsi gələcək, bizə göstərəcək. Düzdür, dostlarımızdan çoxu gəldi, çoxu getdi. İndi kimlər qalacaq, kimlər gedəcək, onu da görəcəyik. Hə, brad, yəni, duraq gedək də, gözləyirik.